Salam dostlar. Artıq hər biriniz bilirsiniz ki, yay aylarındayıq biz. Və yay aylarında biz ümumiyyətlə həyat tərzimizə bəzi dəyişikliklər etdiyimizə görə bəzi hallarda məcburuq ki, təhsilimizdə də bəzi dəyişikliklər edək. Məsələn, diqqət eləsəniz, istilərə görə heç kim artıq əvvəlki qədər bağlı məkanlara getmək istəmir. Və burada daxil də həmçinin kurslara. Ancaq biz onu da bilirik ki, dil elə bir bacarıqdır ki, onu gərək ki, daima praktik eləyək. Yəni, bir ay intensiv olaraq biz heç nə işləməsək. Düşünün ki, bu sizin öncə qazandığınız biliklərin ən azından 10% itirilməsi deməkdir. Və nəzərə alsaq ki, yay ayları 3 aydır, hətta mən deyərdim ki, sentyabrda bura qatmaq olar bu ölçüdə. O zaman artıq 4 aylıq ortada bir boşluq yaranacaq. Ona görə də biz nə etməliyik, dostlar? Onsuz da mənim sizə təklif etdiyim self-study-də daima özün-özünlə işləmək prinsipi var idi. Amma xüsusilə bu 4 ayda biz bunu gərək intensiv şəkildə artıraq. Bir halda ki, əgər biz siniflərə gedə bilmirik, o zaman necə deyərlər, sinifləri özümüzə gətirməliyik. Ona görə də yenə də ən mükəmməli dinləməkdir, dostlar. Xüsusilə o insanlar ki, düşünürlər ki, dil öyrənməsi yalnız müəllimlərlə mümkündür, başımın üstündə duran olmasa öyrənməyəcəm. Belə deyək də, onsuz da o insanlar yayda kurslara getmirlər böyük ölçüdə. Mən onlara belə bir təklif edərdim ki, heç bir zaman özlərində olmayan, bax, bu yeni vərdişi bəlkə də sınamaq vaxtıdır artıq. Ən azından cəhd eləyə bilərsiniz. Hər gün çox yox, bir saat və arzu olunandır ki, bu bir saati bölüşdürəsiniz günün müxtəlif hissələrinə. Səhər bir qədər, orta bir qədər, axşam bir qədər. Əslində, bu cür böldüyümüz zaman bir saat yox. Ən azından görəcəksiniz ki, bir saatdan çox işləyəcəksiniz, iki saata yaxın. Və bu da sizə çox faydalı olacaq. Və əminəm ki, 4 ay gündə ən azından 2 saata yaxın, fərqli-fərqli vaxtlarda sadəcə olaraq öyrənmək xatirinə deyil, bu dildən, dili istifadə edərək məlumat toplamaq kimi istifadə eləsəniz belə, 4 aydan sonra möhtəşəm sizlər üçün effektiv olacaq onun. Nəyi nəzərə tuturam? O insanlar çox xüsusilə yuxarı səviyyədə dədlər, deyək ki, pre-intermediate səviyyəsinə dədlər, söz ehtiyatı əladır, qramatika əladır, başa da düşə bilirlər, amma danışa bilmirlər. Çünki əsasən akademik ingilisindən öyrənirlər ki, o da danışıqda o qədər uğurlu deyil. Sadəcə zövq aldığı şeyləri dinləsinlər. Məsələn, YouTube-dan açıb çoxlu motivasiya videoları dinləyə bilərlər. Maraqlı hekayələri dinləyə bilərlər. Deyək ki, kriminal mövzularda xoşdurlarsa. Çünki adətən elədir də, sevdiyimizə də, oxuyanda da, dinləyəndə də həmişə çalışır ki, soluna gəlib çataq, görək necə bitəcək. Bu tip biraz sanki elə bilir ki, tətilə çıxmışsınız, rahat şəkildə, relaxed vəziyyətdə məşğul olsun ingilis dilinə. Və mən sizə əmin edirəm ki, bunu əgər siz etsəniz və 4 ay bu şəkildə davam eləsə, ondan sonra çox şeylər anlamağa başlayacaqsınız. Bunlardan ən başlıcası olacaq ki, əslində mən özüm də bunu öyrənə bilirəmmiş. İkincisi, bu daha effektivdir o anlamda ki, mən ancaq 4 ay boyunca ingilisə və ya da ki, ana dili ingilis dili olan dil daşıyıcılarına qulaq astım. Və ona da əminəm ki, o qədər qulaq asandan sonra danışığımızın inkişaf etməməsi də mümkün deyil. Ona görə dostlar, heç bir şey itirmirik ən azından bu 3 ayda. O insanlar ki, bayaq da qeyd etdim, xüsusilə getməyəcələrsə, əgər heç yerə sadəcə qulaqlarına dinləmə ataraq qulaq asa bilərlər. Heç bir şeyə pul xərcləmirsiniz, zamanınız getmir, sadəcə olaraq həyat tərzinizə çevirirsiniz və 4 aydan sonra nəticəsini yoxlaya bilərsiniz dostlar. Hər birinizə uğurlar olsun, sağ olun.